Baxın uşaqlar, ikinci hissədə fəza, düzxət və müstəvilər, birinci bölməsi, mail, perpendikulyar və proyeksiya, ikinci hissədə səhifə 211. Birinci tapşırıqda, ümumiyyətcə birinci qaydadan danışaq da, bax, çəkilən bu xəttimiz mail olur, bu perpendikulyar olur, da proyeksiya olur kölgəmiz və yaxud maildən perpendikulyara qədər məsafə deyilir buna, proyeksiya kölgə də deyilir. Deməli, müstəvinin xaricində verilmiş nöqtədən, həmin müstəvi ilə 45 dərəcə bucaq əmələ gətirən, deməli bu bizim müstəvimizdir, bu bizim verilmiş nöqtəmizdir. Müstəvi ilə 45 dərəcə bucaq əmələ gətirən mail çəkilmişdir. Deməli, mailin uzunluğu 8-ə bərabər olarsa, verilmiş nöqtədə müstəviyə qədər məsafəni tapdır. Buradan müstəviyə qədər məsafəni istəyir bizdən. Deyir ki, müstəviyə qədər məsafə deyəndə perpendikulyar indiririk, 45-dirsə, bura 90-dirsə, burada yenə 45 dərəcə olar. Bərabər yanlı düz bucaq 3 bucağa görə 90-ın qarşısı 8-dirsə, 45-in qarşısı 4/2 olar. Bizdən istəyirdi, verilmiş nöqtədə müstəviyə qədər məsafəni. Bunu istəyirdi, bu da 4/2-dir. Birincidə olar cavab C-dəndir. Baxırıq ki, uzunluğu 12 olan mail, bu dəfə mailin uzunluğu 12-dir. Yenə oturacaqla 45 dərəcəli, müstəvi ilə 45 dərəcəli bucaq əmələ gətirir. Bu bizim müstəvimizdir. Müstəvi ilə bir yandan baxırıq deyə, bu bizim müstəvimizdir. 45 dərəcəli bucaq əmələ gətirir. Burada deyir ki, mailin müstəvi üzərindəki proyeksiyasını tap. Yenə hündürlüyü indiririk. Proyeksiyamız şəkildən gördüyümüz kimi budur. Yenə 45-90-dırsa bu da 45 olar. 45-45-ə görə bura nə olar? Kökçüyə böləndə 12-ni. Deməli, eləyər 12-ni böldük kökçüyə. İlə sənaqdan azad eləyəndə 6 kökçü düşər də. 6 kökçünü həqiqətən vursa, kökçüyə 12 eləyər. Deməli, bizdən mal üzərindəki proyeksiyasını soruşurdu. Cavab deyirik B, 6 kökçü. Baxdıq 3-cüyə. 3-cüdə də deyir ki, müstəvidən 15 cm məsafədir. Bu, yenə bizim müstəvimizdir. Müstəvidən 15 cm məsafədə olan nöqtədən bu müstəviyə proyeksiyasının uzunluğu, deməli, yəni kölgəsinin uzunluğu 20 olan mail çəkilibdir. Mailin kölgəsi, proyeksiyası 20-dir. Yenə deyirik ki, qədər məsafəmiz 90-dır. Pifagora görə 20 ilə 15 isə bura hipotenuzumuz 25 olar. Bizdən mailin uzunluğunu soruşurdu. Mailin uzunluğu 25-dir. Cavab olar Y-dəndir. 4 təkrar da 5-ə baxırıq. Müstəvidən 10 cm məsafədə olan nöqtədən bu müstəviyə 60 dərəcəli bucaq əmələ gətirən mail çəkilmişdir. Mailin uzunluğunu tap. Yenə qədər məsafədir deyə 90 deyirik. 90-30-a görə 60 deyirik. Daha doğrusu 90-60-a görə 30 deyirik. Deməli, 60-ın qarşısı 12-dirsə, 30-un qarşısı bunu 3-3-ə bölsək nə eləyir? Eləyər 4/3-də, 4/3-ə vursaq 12. Deməli, 30-un qarşısı 4/3-dirsə, 90-ın qarşısı 8/3 olar, onun 2 misli. Bizdən də, deməli, mailin uzunluğunu soruşur, 5-də olar cavab D-dəndir. Baxırıq, uşaqlar, 7-ci tapşırığa. Burada da şəkili verifdir, deməli, deyir ki, AO, OB-yə bərabər. Yəni, demək istəyir ki, bu O nöqtəsi, bunun median kimi də çəkəsi olsaq, bunun birləşdirəsi olsaq, bu bizim medianımızdır. Yəni, bunun orta nöqtəsini birləşdirir. Mediandırsa, düzbucaqlı üçbucaqda belə bir qayda keçmişik də. Düzbucaqlı üçbucaqda epitenza çəkilən median onu yarı bölməklə bərabər, özdə onun yarısına bərabər olur. Baxın, KS-ni verifdir 10, KO-nu verifdir 8, bura 10, bura 8-dirsə, burada əmələ gələn bu katetimiz, bu da hipotenuzumuzdur. Deməli, 10-un kvadratından 8-in kvadratını çıxanda 6 qalır. Deməli, düzbucaqlı üçbucaqda hipotenuza çəkilən median 6-dırsa, deməli, hipotenuzumuz 12 imiş, 6-6 bölünür. Bizdən istəyir bu üçbucağın xarici çəkilmiş dairənin sahəsini. Baxın, belə bir üçbucaqdır, düzbucaqlı üçbucaq. Hipotenuzu 12-dir. Bunun xaricində çəkilmiş çevrənin sahəsini istəyir, daha doğrusu dairənin. Uşaqlar, əgər diametrimiz 12-dir, hipotenuzumuz 12-dirsə, diametrimiz də 12-dir. Diametri 12-dirsə, radiusumuz 6-dır. Radius 6-dırsa, sahəsi PR kvadratıdır. L-in kvadratı, 6-ın kvadratı 36, yanına da pi yazsa, cavab olar B-dən. Deməli, davam edirik 8-lə.
Yenə şəkli verif dözü AB parçası alfa müstəvisinə perpendikulyardır. Yəni bu və bu hər ikisi 90 dərəcədir. Burada əmələ gələn bucağımız 60'dır. AC'nin özü 10'a bərabərdir. Gəlin bir də buranı verif də, qıdını verif ki, kök altı olarsa AD'ni sorucu. Deyir ki, 90 60'a görə bura olar 30. Buş bucağa görə 90'ın qarşısı 10'sa, 30'un qarşısı olar deməli 5, 60'ın qarşısı olar 5 köküdür. Bu 5 kök 3'dir bir katetimiz. Bir katetimiz kök 6'dırsa x'i də Pifagora görə tapa bilərik. Deməli nə olar? X'in kvadratı bərabərdir 5 kök 3'ün kvadratı, 5'in kvadratı 25, 3'ün kvadratı, kök 3'ün kvadratı 3, üstə gələr kök 6'ın kvadratı, yəni 6. X kvadratı bərabər 75'in üstünə 6 gəlsək 81, x'imiz bərabərdir 9'a. Bizdən də həmən 9'u soruşur, cavablar B bəndir. Baxırıq 10'a uşaqlar. Deyir, diagonal 8 olan düz bucağının müstəvisinə aid olmayan nöqtə, deməli, aid olmayan nöqtə onun bütün təpələrindən 5 cm məsafədə olarsa, həmin nöqtədən düz bucaqlının müstəvisinə qədər olan məsafəni tapın. Deməli, düz bucaqlı, yuxarıdan baxsaq biz bu düz bucaqlı şəklindədir. Sadəcə kənardan görə bilək deyə bunu rombo oxşadıb çəkirik həmişə uşaqlar. Çünki kənardan baxılanda bu axı müstəvidir, yerdə oturan hissəsi düz bucaqlıdır əslində. Sadəcə kənardan baxırıq deyə bu forma əmələ gəlir. Diagonalı 8-ə bərabərdirsə, ümumi 8 deyirik. Təpədə götürülmüş nöqtədən təpələrinə qədər məsafə 5-dir deyə hamısına 5 yazdıq. Bu nöqtədən mərkəzinə qədər, yəni bu düz bucaqlıya qədər məsafəni istəyir. Həmin nöqtədən düz bucaqlı müstəvisinə qədər olan məsafə bu düz bucaqlının simmetriyasına düşər. Deməli, bunu çəkəndən sonra deyirik ki, əgər tən ortaya düşürsə, deməli simmetri oxuna düşürsə, ümumi 8 idisə 4-4 parçalıya, katetimiz 4-dür, hipotenuzumuz 5-dirsə, elə bilin burada bir dənə düz bucaqla mələ gəlirdi da, bu diagonalın yarısı 4, burası 90 dərəcə, perpendikulyarda axı qədər məsafə deyiliksə, hipotenuzu 5 olan, bax buranı soruşur bizdən, deyirik ki, hipotenuz 5, katet 4-dirsə, burada əmələ gələn 3 olar, bizdən soruşduğu həmən bu məsafə, hündürlük, olar 3. Şəhələr, buna çox üzvlər mövzusunda, deməli, nə deyəcək, prizma, piramida deyəcək də, 4 bucaqlı piramida deyəcək, 4 bucaqlı piramidanın elə bilin hündürlüyünü tapdıq. 12-yə gedirik, 11 mon təkrarıdır. Müstəvidən 8 cm, müstəvidən 8 cm məsafədə olan nöqtədən çəkilmiş mailin uzunluğu onun bu müstəvi üzərindəki proyeksiyasından 4 cm böyükdür. Proyeksiya x-dirsə, proyeksiya deməli x-dirsə, malimiz x üstə gələk 4 olur. Bu da yenə Pifagor ədədləridir. Qarşaqlar, yenə təniyimiz nədir? X-in kvadratı üstə gələk, 8-in kvadratı bərabərdir. X üstə gələk 4-ün kvadratı olmalı. Ya katetlərin kvadratı cəmi, betenizin kvadratına bərabər ilə, təni kimi həll ilə, ya da ki, görünür də, 8 olsa, bu 6 olsa, bu da 10 eləyər. Bizdən malin uzunluğunu soruşur, cavab bir qəndə olur. Həqiqətən 8-in kvadratından 6-ın kvadratının cəmi 10 eləyir. 6 üzərinə də 4 gələndə 10 eləyir. Cavab olar 12-də 1. 13-də həmən şeydir, uşaqlar sadəcə AB malindən danışır. A nöqtəsindən alfa müstəvisinə qədər olan məsafə 9-dur. AB malinin uzunluğu onun alfa müstəvi üzərindəki proyeksiyasından 3 cm böyük olarsa, proyeksiyadan 3 cm böyük olarsa, malin uzunluğunu tap deyir. Yenə deyirik ki, katetlərin kvadratı cəmi hipotenuzun kvadratına bərabər olmalıdır. Yenə Pifagor ədədləri uşaqlar, deməli, onlar nə? 9, 12, 15 də, deməli, 12-dirsə x-imiz olar 12, bizdən x-i yox, malin uzunluğunu soruşur, yəni x üstə gələk 3, 15 olar. İstəsəniz bu tənliyi də həll edib, ala bilərsiniz, yenə həmən cavaba gələrik. Deməli, 13-də də olar cavabımız cəbəndə. Davam edirik 14-nə. Burada da deyir ki, sahəsi 16 pi olan dairənin mərkəzindən qaldırılmış perpendikulyarın uc nöqtəsindən uyğun çevrənin nöqtələrinə qədər, yəni hər tərəfə çəkdiyi nöqtələr uzunluğu 5-ə bərabərdir. Bizdən perpendikulyarı soruşur. Yenə uşaqlar, kənardan baxırıq deyə dairəni dairə kimi yox, oval kimi çəkirik.
Darənin sahəsini yazırıq. Pi r kvadratı. Buradan alırıq ki, radiusumuz 4-ə bərabərdir. Gəlin, həmən çəkilən mailə idənə radius çəkək. Radiusumuz 4-dür deyə r bərabərdir. 4 yazaq. Katetlərdən biri 4-dür. Hipotenuzumuz 5-dirsə, qaldırılan mailimiz də 3 olar. 14-də cavab olar D bəndi. Deməli, mərkəzə düşür də həmişə. Çevriyə qədər məsafə deyəndə simetriya mərkəzinə düşür. Daş olar, bəyax, düz uzaqlıqda da həmən işi görmüşdür yaxın. 15 təkrarıdır. Gedirik 16-ya. 16-da da deyir ki, düz uzaqlığının müstərisindən qaldırılmış perpendikulyarın uc nöqtəsindən bu düz uzaqlığının təpəsinə qədər məsafələr 13-dür. Yəni, istənilən hər tərəfə çəkə bilərsiniz. Sadəcə şəkil qarışmasın deyə mən bir tərəfə çəkdim. Yəni, buradan bu təpiyə qədər də, buradan bu təpiyə qədər də, buradan bu təpiyə qədər də məsafə 13-dür. Sadəcə mən birini çəkdim. Baxın, bu düz uzaqlıdır. Tərəfləri, deməli, 6-8-dirsə, hipotenuzu, yəni, bu düz üçbucağın hipotenuzu və yaxud düz uzaqlığının diaqonalı nə olar? 10 olar da. Axı, biz demişik ki, qaldırılan perpendikulyar da həmişə mərkəzdən qaldırılır. Demişik ki, mərkəzdən qaldırılır. Bu mərkəz də nə mərkəzdir? Simetriya mərkəzidir da. Yəni, diaqonalların kəsişmə nöqtəsidir. Düz uzaqlıqda da diaqonallar kəsişir, kəsişmə nöqtəsində yarı bölünür. Diaqonalın hamısı bir yerdə 10-dursa, yarı bölünür, 5-5 qalır. Hipotenuz 13-dür. Katetlərdən biri 5-dirsə, digər katetimiz 12 olar. Bizdən də elə həmən katet soruşurdu. Cavab olar, yerləndi. Perpendikulyarı soruşurdu. Perpendikulyarımız oldu 12. Cavab yerləndi. 17 təkrarıdır, 18-ə baxırıq. Şəkil özü veribdir. Deyir, bura perpendikulyardır. BK-mız 6-ya bərabərdir. Bu dəfə kvadratdan danışırıq. Kvadratdan danışırıqsa bütün tərəfləri bərabərdir və deyir, 8-ə bərabərdir kvadratın tərəfi. Baxın, yenə düz uzaqlı iş bucaq əmələ gəldi. Yalnız pifaq oradan danışırıq. Katetlər 6 və 8-dirsə, hipotenuz olar 10. Məndən istəyir K, S, D-nin sahəsini. Yazıram, iş bucaq, K, S, D. Nə olar, uşaqlar? Biz iş bucağın sahəsini keçib gəlirik də. Demişik ki, düz bucaqlı iş bucaqda, axı bu da perpendikulyardır, deyir. Demişdi, daha düzdür mü? BK perpendikulyar qaldırılmışdır. Ümumiyyətcə, perpendikulyar olmasa belə, burada kvadratın B təpəsindən uzunluğu 6 cm bərabər olan BK perpendikulyarı qaldırılmışdır. K, S, D-nin sahəsini soruşur. Uşaqlar, müstəvi oturacağa perpendikulyarı olduğuna görə, burada əmələ gələn bu iş bucaq da bura perpendikulyardır. Çünki bu kənardakı divar oturacağa perpendikulyardır axı. Ona görə burada əmələ gələn bucağımız da 90 olur. İş bucağın sahəsi nədir? Katetlərin hasilinin yarısı. Yəni, 8-i 10-a vurarıq, 80 bölər 2-yə 40, cavab olar 18-də A bəndi. Davam edirik 19-la. A nöqtəsi tərəfi 6 cm bərabər olan bərabər tərəfi iş bucağın təpələrindən 6 cm məsafədədir. A nöqtəsindən iş bucaq müstəvisinə qədər olan məsafəni tapdır. Deməli, A nöqtəsindən müstəviyə qədər məsafəni. Yəni, mərkəzi deyir də, uşaqlar, yenə simetriya mərkəzimiz, baxırıq ki, baxın, buradan bura qədər məsafə çəksək, bu nədir? Bizim xaricə çəkilmiş çevrəmizin radiusudur da. Deməli, böyük elimizi tapsaq, pifaqora əsasən perpendikulyarı da taparıq, müstəviyə qədər olan məsafəni soruşuraq bizdən. Deməli, deyərik ki, A-mız 6-ya bərabər olarsa, böyük elimiz nəyə bərabərdir? A bölək kök 3-ə. 6-nı kök 3-ə bölsək, deməli, R bərabərdir. İləsənaqdan azad eləsək, 2 kök 3 eləyir. Deməli, aldıq ki, radiusumuz 2 kök 3-ə bərabərdir. Radius 2 kök 3-ə bərabərdirsə, yenə deyirəm, daha uşaqlar, bax, bura qədər məsafəni axtarıqsa, bunu axtarıq da, bu ikisi. Bu təpədən, A nöqtəsindən, iş bucağın təpələrinə qədər 6-dır. Yenə hamısını çəkmirik, birini çəkilik ki, şəkili başa düşə bilək. Deməli, ora 6-dırsa, bura məsafəni tapmalıyam ki, bunu bilim. Bu nədir bə? Xaricə çevrə çəksək bu iş bucağın, bu xaricə çəkilmiş çevrənin radiusudur. Xaricə çəkilmiş çevrənin radiusunu tapdıq. X-i tapmaq üçün X kat etdi. 6-nın kvadratından, yəni 36-dan çıxmalıyıq 2 kök 3-ün kvadratını. 2-nin kvadratı 4, kök 3-ün kvadratı 3, 4-ü 3-ə vuranda 12. Qalar X kvadratı bərabərdir 24-də. 24-dən kök alsaq 2 kök 6 eləyər. 19-da cavab olar B bəndə.
21 ilə davam edirik. 20 mm təkrarıdır. Yenə şəkli verib deyir, müstəvidən 20 cm məsafədə olan nöqtədən bu müstəvi ilə 30 dərəcəli, baxın 30 dərəcəli və 60 dərəcəli bucaq əmələ gətirən 2 mail çəkilir. Deməli, bu mailimiz 60 dərəcə əmələ gətirir, bu mail 30 dərəcə əmələ gətirir. Maillərin proyeksiyaları qarşılıqlı perpendikulyardır. Deməli, maillərin proyeksiyaları qarşılıqlı perpendikulyardırsa, deməli, burada əmələ gələn bucağımız 90 dərəcəli. Bax, maillərin proyeksiyaları aşağıda 90 dərəcə əmələ gətiribsə, burada əmələ gələn bucağımız da 90 olur. Deməli, maillərin oturacaqları arasındakı məsafəni tap deyil. Bu maillə bu mailin arasında qalan məsafəmiz budur. Deyir ki, 60-ın qarşısı 20-dirsə, bura uşaqlar 90-dır, bura 60-dirsə, bura olar 30. Deməli, deyir ki, 60-ın qarşısı 30-dirsə, daha doğrusu 20-dirsə, 30-un qarşısı 20 bölək kök 3 olar. 90-ın qarşısı da bu maildən danışırıq. 90-ın qarşısı da 40 bölək kök 3 olar. Sonra gedirik bu biriş bucağa. Bu biriş bucaqda da bura 90-dır. Bura 30-dur. 30-un qarşısı 20-dir. 30-un qarşısı 20-dirsə, bunun hamısı bir yerdə 60 elə vaxt 90, 30 arxadakı bucaqdan danışırıq. 60. Deyir ki, 30-un qarşısı 20-dirsə, 60-ın qarşısı olar nə? 20 kök 3. Qutardı. Aşağıdakı üç bucağı əsasən də x-i taparıq, qutarır. Katetlərin kvadratı cəmi hipotenuzun kvadratına bərabərdir deyərik. Gedər uşaqlar. Deməli, buranı bilirik, buranı bilirik, buranı axtarırıq. Nə olar? Bax, x-in kvadratı bərabərdir. Heç bura ehtiyac qalmadı uşaqlar. Burayla tapdıq 90, 2, 20 kök 3, 20 böl kök 3 əsasən. Dedik ki, 20 böl kök 3-ün kvadratı, üstə görə 20 kök 3-ün kvadrat. X-in kvadratı bərabərdir 3-də 400, üstə gəlir. Bunun kvadratı 400 vuraq 3. Ortaq məxrəc eləsə x kvadratı bərabərdir 3-də. 3-ü 3-ə vursaq 9, 9-u burdan 4 çölə çıxartsaq, uşaqlar, deməli 1 üstə gələk 9, 10 eləyər də. 10. Deməli 4 çölə çıxartdım. 1 üstə gəl 9, elədi 10. Kök alsaq burdan 400-dən çıxar 20. 400-dən çıxar 20. Kökün altında qalar 3-də 10. 3-də 10 nə deməkdir? 3-dan 3-də 1 qutardı. Bir də izah edirəm. Cavab olubdu. A bəndi qutarmışıq. Deməli, bax, bizə vermişdi buranı. Dedim, 60-ın qabağı 20-dirsə, dedik ki, 30-un qabağı 20 böl kök 3 olar. Buranı tapdıq. Sonra gəldik ona. Dedik, 30-un qabağı 20-dirsə, 60-ın qabağı olar 20 kök 3. Onun kök 3 misli. 20 kök 3 ilə 20 böl kök 3-ün kvadratlarının cəmi x-in kvadratına bərabər eləyir. X-i tapdıq. Bizdən maillərinin arasında qalan oturacaqları arasındakı məsafəni istəyirdi. Maillərin oturacaqları arasındakı məsafə. Bax, bunların arasındakı məsafə bu x-i istəyirdi. Cavab oldu. 21-də A bəndi. Baxılıq uşaqlar deməli 23-sə. Deyir ki, ABCD kvadratdır. A təpəsindən kvadrat müstəvisinə AN perpendikulyar qaldırılmışdır. M nöqtəsindən kvadratın digər təpələrinə qədər məsafələr 8 və 10-dur. Deməli, təpələrə qədər məsafə uşaqlar kvadratda axır. Kvadrat olduğuna görə yanındakıların ikisinə qədər məsafəmizi 8-8 götürək. Digəri aralıda duran buna nə qədər məsafəni 10 götürərik. AM-in uzunluğunu soruşur, AM-ə bir dənə X deyək. Gəlin, bundan istifadə edək, sonra gedək, dərs olar. Buna əsasən nə deyək? Deyək ki, x-in kvadratı, axı, perpendikulyardır, ayın müstəviyə. X-in kvadratınla, kvadratın tərəfinə də A desək, A-nın kvadratının cəmi 8-in kvadratına bərabər olmalı. Katetlərin kvadratı cəmi hipotenuzun kvadratına bərabər. Bir dənə də bu məsafəni çəkək. Deyək ki, bu məsafə 10-a bərabərdir. Yenə pifaqoru tətbiq edək. Baxın, bu bizim kvadratımızın diaqonalıdır. Kvadratın tərəfi A, A, A-dırsa, kateti daha doğrusu diaqonalı nə olar? Kökü A. Kökü A olur. Buna əsasən deyək ki, x-in kvadratı üstə gələk kökü A-nın kvadratı bərabər olar 10-un kvadratına.
Bir dənə də Pifaqor təbliq elədi. X-in kvadratı, kökü A-nın kvadratı, bərabərdir BD-nin onun kvadratına. Biz X-i axtarırıq, daşaqlar. Gəlin birinci tərəf-tərəfə çıxaq, X-lər geçsin, A-nı tapaq, sonra X-i tapaq ya da proma deyilə bilərik. Gəlin yuxarının hamısını 2-yə vuraq, 2X kvadratı üstə gələk. Deməli, 2A-nın kvadratı bərabərdir 64-də. Aşağıdakı hamısını olduğu kimi açaq. Deməli, kvadratı ilə 2A-nın kvadratı eləyər 100. Aşağıdan yuxarını çıxsaq, daha doğrusu yuxarıdan ilə aşağını çıxsaq, 2x kvadratla x kvadratı çıxsaq, x kvadratı mənfi eləyəcək, axı, nəyə düz eləmədik. Həm 2-yə vuranda, 2-yə vurmamışam. 64 vuraq 2 yazaq da vuraq. Deməli, 2-yə vurduq, 2-yə vurduq, 2-yə vurduq. 64-ü 2-yə vuranda 130, deməli, nə eləyir, 120, 128. 128-dən 100-ünü çıxsaq, eləyər 28. X kvadratı 28-dirsə, x-imiz 4 vuraq 7. Yəni, 2 kök altında 7 eləyər. Biz də həmən o AM-i axtarırdıq. AM də 2 kök 7 eləyər. Uşaqlar, cavab da olar B mənim. 25-ə gedirik, 24 təkrarıdır. Rombun diagonalları kök 3-lə, kök 6-dır. Romb müstəvisinə aid olmayan M nöqtəsindən bu müstəviyə qədər məsafə 6-dır. Yenə mərkəzə nöqtə çəkdik və perpendikulyar endirdik. Bura qədər məsafə deyir. 6 olarsa, M nöqtəsi rombun tərəflərindən bərabər məsafədədir. Şəhələr, bu dəfə təpə demir, tərəf deyir. Yəni, təpəyə yox, tərəfə xətt çəkirik. Yəni, tərəfin ortasına xətt çəkirik. İstəsəniz, burada bütün hamısını çəkə bilərsiniz. Sadəcə, başa düşək deyə mən bir dənəsini çəkmişəm. M nöqtəsi rombun tərəflərindən bərabər məsafədə olarsa, bu məsafəni soruşur bizdən. Bax, bu soruşduğu məsafə bu tərəfə qədər olan məsafədir. Yenə deyirəm, təpiyə yox, bu dəfə tərəfə qədər məsafəni istəyir. Neyə uşaqlar? Amma birinci bu məsafə lazımdır. Baxın, bu məsafə nədir? Bu məsafə çox yollarla eləyə bilərsiniz. Daha asanla eləməyə çalışacağım. Baxın, burada məsafə nədir? Bu, daxil çəkimi çevirən radiusu deyərsən, R-in tapılma düsturundan gedə bilərsən. Sonra, daxil çəkimi çevirən radiusu nədir? Rombun hündürlüyü daxil çəkimi çevirən radiusun kimisinə bərabər daxil. Hündürlüyü, rombun hündürlüyünü tapıb gedə bilərsən. Yəni, çox yollarla eləmək mümkündür. Amma, gəlin biz ən asanınla eləyək, baxar. Deməli, ən asanı nədir? Əgər diagonalın köküşdürsə, baxın, deyim ki, diagonallar kəsişir-kəşmə nöqtəsində yarı bölünür. Diagonalın yarısı. Bax, bunun hamısı bir yerdə köküşdür. Yarısı eləyər, kök 3 bölə 2. Diagonalın hamısı bir yerdə kök 6-dır. Yarısı eləyər, kök 6 bölə 2. Gəlin, biz bura düzbucaqlı, üçbucaqlı, hipotenuza çəkilən hündürlüyü tapaq da. Aşağılar, neyirik ki, rombun hündürlüyünü tapmağa? Deməli, düzbucaqlı, üçbucaqlı, hipotenuza çəkilən hündürlüyü tapaq, baxın, axı, deyim ki, diagonallar kəsişir-kəşmə nöqtəsində perpendikulyar olur. Perpendikulyar olursa, bura 90-dır, düzbucaqlı, üçbucaqdır. Mən nə axtarıram? Düzbucaqlı, üçbucaqdır. Hipotenuza çəkilən, deməli, hündürlüyü axtarıram. Hipotenuza çəkilən hündürlüyümüz nə olar? H, S bərabərdir. A, B bölə S düsturundan istifadə edək. Şələr, baxın, A-mız var, B-miz var. Gəlin, S-mizi də tapaq. Baxın, belə bir düzbucaqlı üçbucaqdan danışırıq da. Katetləri kök 3 bölə 2, katetləri kök 6 bölə 2 olan düzbucaqlı üçbucaqdan danışırıq. Bunun kvadratı eləyər 3 böl 4, bunun kvadratı eləyər deməli, 6 böl 4. Toplasaq, buran, toplasaq bu eləyər 4-də 9, kök alsaq eləyər 2-də 3. 2-də 3. Deməli, bu tərəfimiz 2-də 3-dür. Gətirək yerinə yazaq. Deməli, A, B nədir? Kök 3 bölək 2. B nədir? Kök 6 bölək 2. Aşağıda da S-ni yazmalıyıq. S nədir bə? Hipotenuzumuz 90-ın qarşısı, yəni 3 bölək 2. Gətirək yazıq. 3 bölək 2. Buradan alarıq ki, həmən bu HC-miz, uşaqlar, baxın, bu HC-ni axtarıram. Buradan alarıq ki, HC-miz bərabərdir. Baxın, bu 2 ilə bu 2 geçsə, kök 3-ü kök 6-ya vursaq, kök 18. Kök 18 eləyər 3. Kök 18 eləyər 3 kök 2. 3-dər ixtisar gedəcək. Kök 2 yuxarıda qalar, aşağıda da bir dənə 2-miz qalar. Kök 2 bölək 2. Deməli, HC-ni tapdım. Kök 2 bölək 2.
Bura kökçü bölü 2'dir. Bura 6'dırsa yine Pifagor tədbiq edelim. X'imizi tapaq. Deyirəm, x'in kvadratı bərabər kökçü bölü 2'nin kvadratını elir. 2 bölü 4 ixtisar gedər, qalar 2 dərdir. Üstə gələk digər katetin kvadratı, yəni 6'nın kvadratı. 6'nın kvadratı eləyər 36. 2'ni 36'ya vursaq, deməli eləyər o 72. 72'nin üzərinə 1 gəlsə 73. Məndən həmin bu x məsafəsini istəyirdi. Aldıq ki, x-imiz bərabərdir. Kökün altında 73 bölək 2-yə. Cavab olar, deməli, y bəndir. Uşaqlar qutarmışaq. Baxırıq 27-yə uşaqlar. AB məsafəsini veribdir, deməli 6. Və deyir ki, bu mediandır. Bax, bu çəkilən CO-muz mediandır. AB-nin hamısı bir yerdə 6-dırsa, deməli, parçalanar mediana görə 3, 3 düşür. Sonra, deməli, qaldırmış perpendikulyar 2 kök 6-dır. DY-ni soruşur bizdən. D-dən Y-yə qədər olan məsafəni. Yəni, burada əmrə gələn bu məsafəni soruşur. Biz də qayda çəkmişik ki, düz buzaqmış buzaqda epidenza çəkilən median onu yarı bölməklə bərabər, öz də onun yarısına bərabər olur. Baxın, düz buzaq, düş buzaqda epidenza median çəkilir. Median 6-nı yarı bölüb 3-3 eləyib. Həm də O-dan S-yə qədər məsafəmiz... Buradan aldıq ki, 3-ə bərabər. Bir də Y medianların kəsişmə nöqtəsidir deyir. Y medianların kəsişmə nöqtəsi olarsa, təpədən başlayaraq 3-də 2 və 3-də 1 nisbətində bölünür. Onda buradan bura qədər məsafəmiz 3-ün 3-də 2-sidir, yəni 2-dirsə, buradan bura qədər məsafəmiz 1 olar. Deməli, Y-dəyini tapmaq üçün deyərik ki, Pifagoru tədbiq edək. Hipotenuzun kvadratı. Axı, bu da bizim perpendikulyarımız idi. Hipotenuzun kvadratı bərabərdir katetlərin kvadratlarının cəminə. Buradan alaraq 7 bərabər 2-nin kvadratı 4, kök 6-nin kvadratı 6, buranda 24. Üstə bir gəlsək 25, kök alsaq 5. Y-dəyini soruşurdu bizdən uşaqlar. Cavab almışıq 5, C bəndir. 28 təkrarıdır, 29-la davam edirik. 29-da deyil, müstəvidən 6 kök 2 məsafədə yerləşən nöqtədən bu müstəvi ilə 45 dərəcəli bucaq əmələ gətirən 2 dənə mail çəkilir. Bir bu mail, bir də bu mail çəkilir. Maillər arasındakı bucaq 60 dərəcə olarsa, onun oturacaqları arasındakı məsafəsini soruşur. Gəlin, bunu həll edək, sonra ona gedək uşaqlar. Deməli, deyirəm ki, 45-90-sa bu da 45-dir. Burada da həmən ki, 45-90-dırsa, burada 45-dir. 45-in qarşısı 6 kökçidirsə, bu 45-in qarşısı da 6 kökçidir. Yenə burada da 45-in qarşısı 6 kökçidirsə, bu 45-in qarşısı da 6 kökçidir. Sonra 45-in qarşısı 6 kökçidirsə, 90-ın qabağı 10-un kökçi mislidir. 6 kökçinin kökçi misli 12 eləyər, bu da 12 eləyər. Yenə təzdən iş buzağı bir də çəkək. Baxın, burada belə bir müstəvilər dayanmışdı. Bu dəfə indi bu müstəvilər arasında qalan bucağın 60 olduğunu söylüyür. Yan tərəfləri 12 olan, müstəvilər arasındakı bucağı 60 olan bu üç bucağı çıxardır, kənarda yenidən çəkdim. Yan tərəfləri 12-dir, müstəvilər arasındakı bucağı deməli 60-dir. Mən də deyirəm ki, 12-12-dirsə, bərabər yanlış bucaqdır. Bərabər yanlış bucaqdırsa, üç bucağın daxil bucaqların cəminin 180 dərəcə olmasına görə 180-dən çıxaq 60-ı qalar 120. Yarı bölsək, axı bərabər yanlıdır, oturacaq kiçik bucaqları bərabər olmalıdır. Yarı bölsək 60-60. Deməli, alarıq ki, burada 12-dir. Mənə nə istəyirdi? Deməli, 60 dərəcədir maillər arasında bucaq. Onlar oturacaqları arasındakı məsafəni istəyir. Yəni, bunu tapış uşaqlar cavab olar 12. Davam edirik 30-la. 30-da da deyir ki, YS maili alfa müstəvisi üzərindəki proyeksiyası YD-dir. YD proyeksiyasıdır, yəni kölgəsidir. Sonra AB perpendikulyardır YS-yə. Baxın, bir dənə. AB YS-yə perpendikulyardırsa, bu müstəvi bura perpendikulyar indirilir. Daha uşaqlar, onda... Burada əmələ gələn, yerdə əmələ gələn bu bucağımız da 90 dərəcədir. Çünki müstəviyə perpendikulyarı indirir vaxt. Deməli, olarsa deyir, YS 25-dir, sonra DS-miz 20-dir, DS-miz 20-dir. Bizdən YB-ni veribdir, 8-dir, BD-ni soruşur.
Gəlin bura Pifaqoru tətbiq edək. Hipotenuz 25, katet 20-dirsə, digər katetimiz 15 olar da Pifaqor ədədlərinə görə 25-in kvadratına 20-in kvadratına çıxdıq. 225 kök aldıq 15. Gəldik bu üç bucağı yenə Pifaqoru tətbiq eləməyə. Katet 15 ilə 8-dirsə, Pifaqor ədədlərinə görə digər katetimiz olar 17. 15-in kvadratı 225, 8-in kvadratı elədi 64, cəmi 289, kök aldıq 17, cavab olar 17. Davam edir uşaqlar 32 ilə. Tərəfi 6 olan bərabər tərəf 3 bucağın daxilə çəkilmiş o mərkəzindən onun müstəsnə uzunluğu 6 kök 6 olan OK perpendikulyarı qaldırılmışdır. K nöqtəsindən çevrəyə qədər məsafəni tapın deyir uşaqlar. Çevrəyə qədər məsafə deyirsə, deməli toxunana qədər uzunluq çəkir. Əslində çevrənin istənilən nöqtəsinə çəkmək mümkündür. Sadəcə çevrə ilə əlaqə, üç bucaqla əlaqəsi olsun deyə, yəni toxunduğu nöqtədə çəkirik ki, əlaqələndirə bilək. Bizə nə lazımdır? Daxilə çəkilmiş çevrənin radiusu. Ümumiyyətcə uşaqlar yadımızda saxlayaq ki, əgər üç bucağın tərəfinə qədər məsafədən danışırıqsa, tərəfə qədər məsafədən danışırıqsa, onda deyəcək ki, söhbət balaca yerdən gedir. Təpəsinə qədər məsafədən danışırıqsa, deyəcək ki, söhbət böyük yerdən gedir. Xaricə çəkilmiş çevrənin radiusundan. İndi danışırıq balaca yerdən. Balaca yer nədir? A bölə 2 kök 3. Üç bucağın tərəfi 6-dır. 6-nı bölsək 2 kök 3-ə cavab qalar nə? Deməli, ixtisar gedər 6 ilə 2, 3 qalar. 3-ü kök 3-ə böləndə irəsanlıqdan azad eləsək kök 3 qalar. Yəni, bu bərabərdir kök 3-ə. Bizə nə lazımdır? Gəlin, bura bir dənə A nöqtəsi yazaq da. AK məsafəsi lazımdır. AK-nın kvadratı bərabərdir. Şəhələr, qədər məsafə deyə perpendikulyar da katetlərim kök 6 ilə kök 3-dür. Kök 6-ın kvadratı 6, kök 3-ün kvadratı 3. AK bərabərdir. Kvadratı 9-a, özü də 3-ə qutarmış uşaqlar. 33 təkrarı 34-ə baxırıq. Burada da deyək ki, tərəfi 6 kök 3 olan bərabər tərəfi ABC 3 bucağının A təpəsindən onun müstəvisinə uzunluğu 2 kök 7 olan AK perpendikulyarı qaldırılmışdır. K nöqtəsindən 3 bucaqların medianlarının kəsişmə nöqtəsinə qədər olan məsafəni tapın. Deməli, buradan medianların kəsişmə nöqtəsinə qədər, K-dan O-ya qədər olan məsafəni axtarıq. Bu var, bu bizim perpendikulyarımızdır. Yenə uşaqlar, görürsünüz, tərəfdən mərkəzə qədər məsafəni istəyir. Tərəfdən mərkəzə qədər məsafədən danışırıqsa, söhbət təpədən də olur, çevrənin, üç bucağın, təpəsindən mərkəzə qədər məsafədən danışırıqsa, böyük yerdir. Təpəsindən mərkəzə qədər məsafədən danışanda böyük yer, tərəfdən mərkəzə qədər deyəndə balaca yer. Tərəfdən mərkəzə qədər balaca yer, təpədən mərkəzə qədər böyük yer. Deməli, böyük yerimiz nəyə bərabərdir uşaqlar? Böyük yerimiz bərabərdir A bölək eləcə köküz. Axı, kitab verir, üç bucağın tərəfi 6 köküşdür. Gətirib yerinə yazırıq. 6 köküş bölək köküz. Elimizi alırıq 6. Bura 6-dır. Yenə OK axtarırıq. OK